Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən son 20 gün ərzində paytaxt və bölgələrdə keçirilən əməliyyatlar zamanı ölkəyə qaçaq malçılıq yolu ilə külli miqdarda narkotik maddələr gətirən Azərbaycan ərazisindən transit kimi istifadə etməklə xaricə narkotik maddələr göndərməyə çalışan onlayn eləcə də digər üsullarla narkotiklərin satışını təşkil edən transmilli mütəşəkkil dəstənin daha 49 nəfər üzvü saxlanılıb. Şəxslərdən ümumilikdə 66 kilogram narkotik vasitə və psixotrop maddə, 2300 ədəd psixotrop tərkibli həb, 2 tapanca və 1 ədəd tüfəng aşkar edilib. Əməliyyatlarla Ümid Əliyevlə Ziyafəddin Həsənov Biləsuvar və Ucarda Mətləb Yusubov Şirxan Bağırlı, eləcə də Rugiyə Əskərova isə Yasamal, Suraxanı və Abşeron rayonları ərazilərində saxlanılıblar. Şəxslərdən avtomobillərindən, evlərindən ümumilikdə 50 kilogram heroin, tiryək, marihuana, psixotrop maddə, metamfetamin, 1300 ədəd psixotrop tərkibli həb, elektron tərəzilər, narkotik vasitələrin satışından əldə etdikləri nəqd pul, qanunsuz pul dövriyyəsində istifadə etdikləri plastik kartlar və qeyd dəftərçələri aşkar edilib. Əməliyyat tədbirlərinin davamında narkotiklərin intensiv satışını təşkil edən daha 44 nəfər də saxlanılıb, onlardan isə 16 kilogram müxtəlif növ narkotik vasitə və iş üçün əhəmiyyət kəsb edən digər maddə sübutlar aşkar olunub. Saxlanılanlar barəsində həbs qəti imkan tədbiri seçilib.